olan böyrəklər sağlam orqanizm deməkdir. Mediplus klinikasının nəzdindəki Mahmudov böyrək mərkəzi isə şəfa deməkdir. Türkiyədə ixtisaslaşmış nefroloq Rəşid Mahmudov böyrək çatışmazlığı, sistit, pielonefrit, glomerulonefrit, pielit, nefrotik sindrom, hamiləlikdə böyrək problemləri, böyrək daşı xəstəliklərinin müayinə müalicəsini uğurla aparır. Sağlamlıq üçün daha bir fürsət. Kreatinin, azot qalığı, CD kisəsi, prostat vəzinin ultrasəs müayinəsinə 60% endirim tətbiq olunur. Mahmudov böyrək mərkəzi. Dəqiq müayinə, düzgün müalicə və pəhriz, dializsiz həyat. Artıq Mr. Tum klassik və duzlu tumları yeni qablaşdırmada. İkisi bir arada. Yeni Mr. Tum Mix. Ləzzətlərin vəhdəti. Artıq Mr. Tum klassik və duzlu tumları yeni qablaşdırmada. İkisi bir arada. Yeni Mr. Tum Mix. Ləzzətlərin vəhdəti.